Sənanın ən böyük arzusu doğma həmsinin şəhid olduğu Zəngilan torpağını işğaldan azad edib ora üçrəngli Azərbaycan bayrağını sancmaq idi. Amma xain düşmənin snayper gülləsi 22 yaşlı Sənan Abdullayevin bu arzusunu özü tərəfindən yerinə yetirilməsinə imkan vermədi və o, oktyobrun 5-də cəphənin Füzuli istiqamətində gedən ağır döyüşlərdə qəhrəmancasına şəhid oldu. Buna baxmayaraq, bir neçə gün sonra Sənanın döyüş yoldaşları onun ən böyük arzusunu gerçəkləşdirdi. 2020-ci il oktyobrun 20-sində Rəşadətli Azərbaycan ordusu Zəngilan şəhərini və onun kəndlərini işğaldan azad etdi. Bununla da şəhid Sənan Şahinov oğlu Abdullayevin ruhu rahatlıq tapdı. Gəlin qəhrəmanımızın həyat hekayəsi ilə yaxından tanış olaq. Sənan Şahinov oğlu Abdullayev 1998-ci il, Noyabrın 1-də Bakıdan doğulub. Abdullayevlər ailəsinin 3 övladından ən kiçiyi olan Sənan 2005-ci ildən Nərmanov rayonundakı 37 saylı tamorta məktəbdə təhsil almasına başlayıb. Güleş, boks və qaydasız döyüşlə məşğul olan Sənan təhsilini başa vurduqdan sonra hərbi xidmətə yollanıb. Hərbi xidmət döyərkən peşəkar kəşfiyacı kimi yetişib. Hərbi xidmətdən qayıtdıqdan sonra Bakıdakı kitab mağazalarının birində satıcı kimi çalışan qəhrəmanımız sentyabrın 27-sində başlayan Vətən müharibəsinə könüllü olaraq qatılıb. Əslən Zəngilan rayonunun Ağbiz kəndindən olan valideynləri şəhidimizi vətənpərvər, qorxmaz və cəsur bir övlad kimi xatırlayırlar. Sənan körpəliyi ilə ağıllı oğlan oldu körpəliyinə qabiliyyətdir, yəni mürəffətdir. Yəni sözə baxan idmançı, yəni sənan yəni mənfi bir şeyin xatırlaya bilmirəm. Onun üzündən də bəlli idi ki, o yəni ən həs keyfiyyətli malik olandı. Yəni onun da öz daxilindən gəlirdi o ki, yəni mən böyüyüb hərbçi olub vətənimizi düşmənlərdən azad edəcəm. Yəni onda o istək körpəliyi ilə var idi. Ciddi yazıldı sizə demədən. Gitti, yasıldı, gəldi, heç nə demədi. Bir nəsə gün üstünə keçdi qardaş dedi ki, ana bə sənə yazılıbdı. Ana həmd dedim ki, pəşəm bilirsən ki, ora ölümdür. Dedi olsun ana. Bə ölənlər məndən artıqdır. Mən kişidəsəm. Dədim, "Uğnadırsız." Sənanın atası keçmiş döyüşçü Şahin Abdullayev bildirir ki, 1-ci Qarabağ müharibəsi zamanı qardaşı Əynur Abdullahov də Zəngilan rayonu uğrunda gedən şiddətli döyüşlərdə qəhrəmancasına şəhid olub. O sənanı qoçaqlıqda əmisi Əynura bənzətdiyini deyir. Bu qürur verici hissdir. Əlbəttə ki, yəni, onu ifadə etmək, yəni bizim üçün çox çətin. Yəni biz 27 il, 28 il bu anı gözləmişik. Bu anı gözləmişik. Mənim məsəl tanıyanlarım da bilənlərim də bilirlər ki, mən Yəni bu hissi hər an yaşayırdım. Hər an istəyirdim ki, yəni mənim özüm gedim bu yolun yol sözüm ola. Mən özüm də komisarlığa müraciət eləmişdim. Könüllü olaraq məni yəni deyirdim ki, mən əlbəttə oğluna fəxr edirəm ki, mən istəyirəm ki, onun bir yerdə gedim, çiyn-çiyinə gedim döyüşə. O da belə qismət oldu bizə. Sənə oktyobrun 5-də Füzuli rayonun Seyidəhmədli kəndində şəhid olsa da Onun ailə üzvləri uzun müddət bu hadisədən məlumatsız olublar. Şəhidin böyük qardaşı Ceyhun Abdullayev deyir ki, onun mədiyy taplana qədər hamısı onun sağ olduğuna inanıb. Sananın mədiyy isə Noyabrın 1-də elə doğulduğu gündə tapılıb və ailəsinə təqdim olunub. Bacaqdan ancaq düşdüyü. Deyirdi gedəcəm bu işğal altında olan torbağımızı azad edəcəm. Polad Əşimov şəhid olanda onun pisəsidirmişdi. Deyirdi seferberliği olsun Ali Başkaman'dan seferberliği ilan etsin. Gedek döyüşek. He hele de oldu. Seferberliği ilan onda ilk adın yazdıranlardan biri de kardeşim oldu. Valla sana ele kurban olmanı ele bir de de değil ki. Gedek'in torpaklar azad eliyem. Düşmanlardan kanımdım. Allah'ım. Ne bilməzükünü yazıldı, getdi. Getdi daxir biləldər da, ne bilməz. Vətənümüz çəkəcəklər. Dedim mən heç ştayım daqınmış. Vətənd çıxmalı də, dəftər. Mən getdən yerə qədər. Dedim balalar, gedisən mənə dəqlar. Əlbəttə balalar qolğanda durursan, dedinə olmaz. Yətimə arxa elə. Həmin də belə deyib, "Başla. Kələbəğimdə cavabım sağ ol." Sənanın müəllimləri onu orta məktəbdə təhsil aldığı zaman istedadlı, bacarıqlı və ağıllı bir şagird kimi xatırlayırlar. Sənan məktəbdə bütün müəllim kollektivinin, şagird kollektivinin hörmətini qazanıb. Sənan vətənpərvər uşaq idi, vətənə bağlı uşaq idi. Müəllimləri çox sevirdi, müəllimlərin sözündən çıxmırdı, yaxşı oxuyurdu. Biz indi fəxr edirik ki, sənan kimi bizim övladımız olub. Sənanı bir tərbiyəli, mürəffətli, qabiliyyətli, müəllimlərin sözünə işidən, yaxşı oxuyan, çalışqan, dərəkarlı bir şəxs kimi bilirəm. Mən sevinirəm ki, Sənan kimi mənim şagirdim olubdu və vətən uğrunda da öz torpaqları uğrunda şəhid olub. Mən şəhidimlə fəxr edirəm. Qeyd edək ki, Kəşvi açığı Sənan Abdullayev cəbhənin füzuli istiqamətində gedən hərbi əməliyyatlarda döyüş yoldaşları ilə birlikdə bir gün ərzində 3 düşmən postunu ələ keçirib. Həmin döyüşlərdə misilsiz qəhrəmanlıq göstərən 22 yaşlı Sənan düşmən snayperinin açdığı atəş nəşəsində qəhrəmancasına şəhid olub. Döyüşlərə yollanarkən yaşadığı məhəlləyə Azərbaycan bayrağı sancan Sənan Abdullayev 2-ci Fəxrəli Xiyabanda dəfn olundu. Allah rəhmət eləsin. Həmid Ağaməcidov, Musa Qulamirzayev, İqrar Evazov, Apa TV.